Birləşmiş Millətlər Təşkilatının baş katibinin müavini Amina Muhammədi Asan Xidmət Mərkəzinin fəaliyyəti ilə tanış oldu. Azərbaycan Respublikasının prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev qonağa Dövlət Agentliyinin müxtəlif fəaliyyət istiqamətləri, o cümlədən ölkə başçısının təşəbbüsü əsasında yaradılmış Asan Xidmət Mərkəzləri və Sosial İnnovasiyalar istiqamətində həyata keçirilən layihələr barədə ətraflı məlumat verdi. Həmçinin Dövlət Agentliyinin 2015-ci ildə BMT-nin Dövlət Xidmətləri mükafatına, 2019-cu ildə təşkilatın rəqəmsal idarə etmənin tətbiqi ilə dövlət xidmətlərinin inkişafı sahəsində xüsusi mükafatına və 2023-cü ildə Qlobal Hökumət Mükəmməlliyi mükafatı proqramı çərçivəsində dünyanın ən qabaqcıl dövlət xidməti seçilərək xüsusi mükafata layiq görülməsi, o cümlədən Asan Xidmət modelinin müxtəlif ölkələrdə uğurla tətbiq olunduğu vurğulandı. Azərbaycanla Birləşmiş Millətlər Təşkilatı arasında imzalanan töhfə sazişinin əhəmiyyəti də qeyd olundu. Saziş çərçivəsində BMT-yə üzv ölkələrdə asan xidmət modeli əsasında dövlət xidmətlərinin göstərilməsi üçün innovasiyaların tətbiqi və müvafiq sahə üzrə potensialın inkişafı nəzərdə tutulur. Və bununla da BMT Azərbaycanın beynəlxalq müstəvidə brendinə çevrilmiş asan xidmət konsepsiyasını ən yaxşı model kimi dəyərləndirir və eyni zamanda təşkilata üzv dövlətlərə təşviq edir. Well, first, the UN has a framework for sustainable development and goals. BMT-nin 16-cı dayanıqlı inkişaf məqsədi güclü institutların formalaşdırılmasına həsr olunub. Asan modeli məhz bu məqsədə uyğun olaraq vətəndaşlara xidmət göstərən institutlar üçün bir pəncərə yanaşmasını təqdim edir. İnsanlara əsas hüquq və xidmətlərə çağırış imkanı yaradılır. Şəxsiyyət vəsiqələrinin alınmasından tutmuş, təqaüd və digər mühüm xidmətlərə qədər geniş imkanlar təqdim olunur. Bu təcrübə mütləq paylaşılmalıdır. Çünki BMT-nin əsas missiyası həm də uğurlu təcrübələri və bilikləri paylaşmaq, onların digər ölkələrdə necə tətbiq oluna biləcəyini araşdırmaqdır. Asan uğurlu təcrübəni bir çox ölkə ilə bölüşür. Bu model dövlət-vətəndaş münasibətlərində hesabatlılıq, şəffaflıq və etimadın möhkəmləndirilməsinə ciddi töhfə verir. Məni xüsusilə təsirləndirən məqamlardan biri çoxlu sayda gənclərin prosesə cəlb olunması, texnologiyadan səmərəli istifadə edilməsi və xidmətlərin hər kəs üçün əlçatan olmasıdır. Baş katibin müavini görüş çərçivəsində İnnoland İnkubasiya və Akselerasiya Mərkəzinin səyyar asan xidmətin, abad publik hüquqi şəxsin fəaliyyəti ilə də tanış oldu.